Qutlar hər vaxt xeyir olsun. Azərbaycanda olan çatışmamazlığı, Azərbaycanda olan insan hüquqlarının tapdanması yenə də bizi narahat edir, bütün dünyanı narahat eləməyir. Son vaxtlar siyasi məhbuslara olan zülümlər, jurnalistlərə olan zülümlər, onlara verilən işkəncələr hər kəs kimi bizdə narahat edir. Yəqin ki, bu yaxınlarda AKCB funksiyonları fəalı Niyaməddin Əhmədovun məhkəmədə çıxışını dinlədiniz. Onu sadəcə insanlığa sığmayan bir hərəkətlər, ona zülümlər olunub. Onu sakitcə dinləmək olmur, həyəcansız, nə bilim, dəli olmamağa qədər insan nə az qalır ki, necə yəni insana da bu qədər zülüm edərmi? AKCB fəallarını, Qarabağ qazilərini həbsdə saxlayıb, Livandan gələn könüllü döyüşçünü, killeri, Maral Naçaryanı azadlığa çıxartmaq nə deməkdir? Onu dövlətinə təhvil etmək nə deməkdir? İlham Əliyevin bir daha xalqa qarşı, dövlətçimizə qarşı xəyanətidir bu. İlham heç vaxt insanları, xalqımızı sevməyib, Azərbaycanı sevməyib. Necə özü deyirdi ki, nifrət edirəm, iyrənirəm. Bəli, sən ermənisən, sən Azərbaycanlılardan heç vaxt xoşun gəlməz. Azərbaycan dövlətçiliyinə sən heç vaxt xidmət edə bilməzsən, bəyənə bilməzsən onu. Çünki sən ermənisən, sənin qanun erməni qanıdır. Sən Azərbaycan dövlətindən də özün dediyin kimi iyrənirsən. AKCB müsavat cütlüyünün 11 aylıq hakimiyyətini hər şey onların üstünə atırsan, özünün və dədən, görbəgör dədən Heydər Əliyevin ya verdiyi 7 rayonu hələ də ala bilməmsən, erməni və ruslara peşkeş eləmsən ki, nədir, sənin diktaturu qorasınlar, öz atoğun görbəgör Heydər Əliyevin vəsiyyətin yerinə yetirirsən, sən bir bu qədər şərəfsizsən, sən bir bu qədər xalqa, dövlətə düşmansan. İndi isə rayonda olan hadisələr barədə danışım. Biləsvar bildiyiniz kimi korrupsiya mərkəzinə çevrilmişdi. Keçən il, bir il bundan qabaq sabiq icra başçısı Mahir Quliyevi həbs elədilər. Onun yerinə Faiq Qürbətovu gətirdilər. Biz də sevindik ki, ola bilsin ki, bəlkə bu yapıncısından nəsə bir vicdanlı bir adam çıxar. Bir xalqa, dövlətə, millətə, Biləsvar əhalisinə bir gün ağlayar, iş yer araçlar, problemləri həll edər. Amma gördüyümüz kimi, düşündüyümüz kimi olmadı. Gördüyümüz kimi hər şeylər tamam əksinə oldu. Əksinə biraz da problemlər böyüdü Biləsvarda. Biləsvarda narkotika baş alıb gedir. Polis narkotika satmaqla, necə deyirlər, narkobaranlıqla məşğuldur. Biləsvar rayon polis şöbəsinin rəisi, polkovnik leytenant Nəsib Məmmədov birbaşa özü nəzarət edir. Gənclərin şərlənməsində, tutulmasında Biləsvar Məhkəməsinin sədri Tariyel hakim insanların şərlənməsində, cavanların şərlənməsində birbaşa rol oynayır. Demək, bu yaxınlarda mənim bacım oğlunu tutublar, Səfərov Pərvini. 8 ay iş veriblər ona. Boğulub ayın, fevral ayın 4-də bunu qaldırıblar 2-ci mərtəbəyə, uşağı möhkəm döyüblər. Bacım oğlu möhkəm döyüblər ki, dayınız ya bizdən tənqid edir, Facebookda çoxlar çıxışlar edir, yazmasın. Bunu göndəriblər Kürdəxanya, 4-dən sonra bunu bir göndəriblər Kürdəxanya. Kürdəxanda da bunu döyüblər ki, dayın yazır, dayın belə aktivdir Facebookda. Bundan ürəkləri soyulmayıb, təzdən fevralın 22-sində bir daha gətiriblər Biləsvara. Bunun işin üstünə 8 ay həbs cəzasının üstünə 1 ildə təzdən əlavə ediblər. Və bir daha döyüblər bunu, bir də göndəriblər Kürdəxanaya. Kürdəxanda yenidən bu uşaq döyülüb və buna deyiblər ki, dayın Ziya yazılarından, video çəklişlərindən əl çəkməsə sənin həbs cəzası 3 ilə qədər qaldıracaq. 3 ilə qədər qaldıracaq və bu özbaşınalıqlar Azərbaycanda davam edir. Yəni, bunların da davam eləməsində birbaşa İlham Əliyev özü şərait yaradır. Xalqı gözü qıbıq, gözü şölgəli, bir qarnı az, bir qarnı tox saxlayır. Bir balaca başı haqqını tələb edən insanların da
ya özlərini, ya da ki qohumlarını təhdidindən, həbsindən, işdən çıxarmayla təhdid edirlər. Onları təsir edirlər ki, yazmayasız. Buradan deyirəm, bacım oğlunu yox, məni də güllərsin. Xeyr yoxdur. Haqqımı tələb eləyəcəm, xalqımın haqqını tələb eləyəcəm, dövlətimin müstəqilliyini, azadlığını tələb eləyəcəm. İlham Əliyev rusları gətirdi ora, Azərbaycana, erməni tikillərini azad elədi. Siz də gəncləri narkotiklə şərləyirsiniz, narkotik öyrədirsiniz, su qiymətinə satırsınız, işkəncə verirsiniz gənclərə. Ona görə də bu haqsızlığa etiraz edirəm. Və Nəsib Məmmədovun, Tariyel hakimin, Biləsuvarın icra hakimi Faiq Qürbətovun, Biləsuvarda ona Şabaniyə deyirlərdi oradan. Və Heydər Əliyevin, Görbəgör Heydər Əliyevin yetimçəsini bizə başımıza bəla olan İlham Əliyevin şəklini zibil qutusuna yapışdırır. Buyurub baxa bilərsiniz, bunlar layiq olduğu yerdədirlər. Nə qədər ki, Biləsuvarda haqsızlıq olacaq, nə qədər ki, Azərbaycanda şərləmə gedəcək. Baxın, Faiq Qürbətov, Nəsib Məmmədov, Tariyel hakim, bu da debil il xəstə narkoman İlham Əliyev. Nə qədər ki, siz xalqdan, nə qədər ki, xalqa zülüm eləyəcəksiniz, biz də öz etiraz səsimizi qaldıracaq. Sabah yox, bürsü gün, ayın 15-də Berlində mitingimiz var. Putinə olunan sanksiyalara İlham Əliyevə də tələb eləyəcək və komandasına. Bütün insanlara, Azərbaycan xalqlara zülm eləyən insanlara sanksiya tələb eləyəcək. Mübarizəmiz bir günlük deyil. Haqqımıza, dövlətimizin müstəqilliyinə, xalqımızın rifah yaşamasına çatana qədər bu haqsızlığa qarşı vuruşacaq. Bu qədər, sağ olun.